Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Böyük İpək Yolunun tərkib hissəsi olan Bakı-Ələt-Qazax-Gürcüstanla dövlət sərhədi avtomobil yolunun 130 kilometrlik Gəncə-Qazax-Gürcüstan sərhədi hissəsinin 82 tam onda 2-ci kilometrlik Gəncə Zəhmqırlı hissəsində tikinti işlərini yekunlaşdırıb. Bu hissədə 16 avtomobil körpüsü və yol ötürücüsü, 13 yol qovşağı, 53 alt keçid, 362 dairəvi boru, 22 düzbucaqlı su keçidi, 56 dayanacaq inşa edilib.